Libya'nın Bengazi şehrinden 200 kilometre şimalda yük gemisini dayandırarak aktarış etmeye isteyen Almanya donanmasının herbiçileri Türkiye Deniz Güvvelerinin müdahalesiyle araziden uzaklaştırılıp. Galanyus haber verir ki bu barada Almanya'nın Der Spiegel neşri məlumat yayıp. Məlumata göre Avropa Birliği tarafından Libya'ya gedən gemilere nezaret etmek için kurulan irini əməliyyatı Türkiye'nin təzikleriyle üzləşib. Almanya donanması Rosaline A adlı yük gəmisini dayanmağa məcbur edib. Axtarış zamanı Türkiye əskərləri müdaxilə edərək axtarışa icazə verməyiblər. Nəticədə Alman dəniz qüvvələri oradan uzaqlaşmalı olub. Türkiye tərəfi açıqlamasında buna tam hüquqlarının olduğunu dilə gətirib.